Azərbaycan Respublikası Milli Olimpiya Federasiyasının vitse prezidenti Cavad Qasımov dünyasını dəyişib Big Azafaya istinadən bildirir ki, bu barədə Azərbaycan Milli Paralimpiya Komitəsi məlumat paylaşıb qeyd edək ki, Qasımov koronavirustan vəfat edib. Müğənni Şəbnəm Tovuzlu ardı yayımlanan həmin zaru verilişində həyat yoldaşından ayrılması haqqında yayılan xəbərlərə münasibət bildirib. Həyat yoldaşım insanları niyə maraqlıdır? Həyat yoldaşımı hamı tanıyır. Şayələr yayılır. Ötən gün ailəcə restoranda idik. Bizim gül kimi balamız var. Başa düşürəm, həyatım maraqlıdır. Mənim mahnılarımı özümə görə sevsinlər. Məni niyə həyat yoldaşıma görə sevsinlər ki?